Hörmətli Qəbələ televiziyasının izləyiciləri, hal-hazırda siz bizim çəkiliş qrupumuzu, daha doğrusu çəkiliş qrupumuzun lentə aldığı, necə deyərlər, kameranın yaddaşına köçürdüyü məqamların cəryan edildiyi bir məkanı görürsünüz. Və arxadakı yazıdan da yəqin ki sizə bəllidir, bəli bura Qəbələ Dövlət Peşə Təhsil Mərkəzidir. Bugün burada olmağımız heç də təsadüfi deyil. Çünki cəmiyyət üçün, ölkə üçün, yəni tələbata uyğun olaraq peşə ixtisaslı kadrlar hazırlayan bu tədris ocağında bugün də tədbirlər gözlənilir. Və biz həmin tədbirləri öz video, daha doğrusu televiziya kameramızın yaddaşına köçürərək sizlərə təqdim eləmək fikrindəyik. Bizi izləyin. İndi biz burada hansı tədbirin keçirildiyindən, nələrin cəryan etdiyindən sizləri mərhələlər üzrə xəbərdar edəcəyik. Hörmətli tamaşaçılar, mən hal-hazırda Gənclərin İnkişaf və Kariyerə Mərkəzinin Qəbələ nümayəndəliyinin direktoruna üz tuturam. Bugün Həmrəy Könüllü layihəsi çərçivəsində gənclərimizlə birgə Qəbələ Dövlət Peşə Təhsil Mərkəzinin fəaliyyətləri ilə yaxından gənclərimiz tanış olacaq, təəssüratlarını bildirəcək, yəni fikirlərini sonda bizimlə bölüşəcək. Və əsas məqsədimiz gənclərin peşə təhsilinə olan marağını artırmaq, növbəti illərdə, aylarda gənclər üçün maraqlı olacaq tədbirlər, layihələr olarsa peşə təhsil mərkəzindən birgə həyata keçirməkdir. Gənclərin İnkişaf və Kariyera Mərkəzinin üzvləri əvvəlcə Qəbələ Peşə Təhsil Mərkəzində təhsil almış gənclərin əl işləri ilə tanış olurlar. Həmin incəsənət nümunələri, mövzu, süjet və üslub baxımından maraq doğurdu. Xalçasılıq peşəsinin öyrədildiyi otaqda isə bütün diqqət toxuculuq vərdişləri üzərində cəmləndi. Tələbələrin öyrənmək, müəllimlərin isə öyrətmək məsuliyyəti rəğbətdə oldu. İnformasiya, kommunikasiya texnologiyaları otağına daxil olarkən müasir zamanın ab-havası ruhumuza hakim kəsildi. Tələbələrin bilgisayar istifadəsi sahəsində əldə etdikləri səriştə və qabiliyyətlər məmnunluq yarandı. Müasir məşq etmə avadanlıqları ilə təhciz olunmuş simulyator otağının təlim imkanları öz çağdaş görünüşü ilə diqqəti cəlb etdi. Texnika üçün qaraj sahəsində peşə fəaliyyətinə stimul verən müəyyən cəhətlərin olduğunu müşahidə etdik. Bir sözlə, hər addımda yenilik və... İndi siz hər şeyi burada öz gözlərinizdən gördünüz, tədris saatlarında iştirak elədiniz, müəyyən peşələrə aid otaqlarda oldunuz. Bax, bütün bunlardan çıxış eləyərək necə düşünürsünüz? Bax, burada gənclərin ilkin inkişaf və kariyerası üçün gərəkli nələrin olduğunu müşahidə elədiniz? Mənim fikrimcə, Qəbələ Dövlət Peşə Təhsil Mərkəzi gənclərin inkişafı üçün əlindən gələn hər bir şeyi yaratmışdır. Məsələn, gənclərin qarşılaşdığımız gənclərin toxuculuq otağında, gənclərin əl işlərində yaxından tanış olduğum, tikiciliyi olan otaqda isə gənclərin məzun forması hazırlamışdı. Özüm şəxsən gözlərimlə gördüm və onu istifadə edərək necə də gözəl hazırladıqlarını yaxından tanış oldum. Mənim fikrimcə gənclərin inkişafı üçün hər bir şey vardır burada. Məsələn, necə düşünürsünüz? Buradakı hansı peşə məxsusən inkişaf və kariyera üçün yararlıdır müasir zamanda? Gənclərin maketlərinin hazırlanması, gənclərin toxuculuqla məşğul olması, kompüter biliklərinin yaradılması gənclərin inkişafı üçün yaradılmışdır. Özünüzü təqdim edəcəksiniz. Özüm Eldar Eldarzadə, Gənclər və İnkişaf və Kariyera Mərkəzində təcrübəsi könüllüyəm və Qəbələ Dövlət Peşə Təhsil Mərkəzində aşpaz ixtisasında təhsil alıram. Bax, bu gün siz özünüz gözlərinizlə hər şeyi gördünüz. Tədris saatlarında da oldunuz. Yəni bütün ekskursiya müddətində hər şeyin şahidi oldunuz. Bundan əlavə isə özünüz həm də buranın tələbəsisiniz. Bax, necə düşünürsünüz?
aşbaz peşəsi ilə müasir cəmiyyətdə kariyerə qurmaq, inkişaf etmək mümkündürmü? Bəli, mümkündür. Gərək çalışasan, bəli, mümkündür. Burada sizə o fənnin mi deyim, yəni o bacarıq sahəsinin mi deyim, əsasları necə öyrədilir, hansı səviyyədə öyrədilir? Çox gözəl səviyyədə, mükəmməl səviyyədə öyrədilir, daha dəqiq və daha bacarıqlı öyrədilir. Müasir aşbaza ən zəruri cəhət, ən müasir aşbaz üçün tələb olunan faktor mu deyim, yəni müasir aşbazdan nə tələb olunur hal-hazırda? Müasir aşbazdan təcrübəsini mükəmməl öyrənmək, peşəsini mükəmməl öyrənmək, peşənin sirlərini bilmək. İndi təbii ki, sənin özün həm yaşıtların da var, yəni onlar da özünə kariyerə qurmaq istəyir, inkişafını təmin eləmək istəyir. Bizim verdiyimiz bu fürsətdən istifadə edib onlara nə arzu olmaq istəyərdin? Onlara peşələrin yaxşı öyrənməyi və onlara peşələrinə daha mükəmməl sahib olmalı. Qəbələ Dövlət Peşə Təhsil Mərkəzi öz işini zamanın tələbləri səviyyəsində qurur. Burada bir sıra yeniliklər və perspektivlər də var. Gəlin, bu barədə suallara cavab aramaq üçün Qəbələ Dövlət Peşə Təhsil Mərkəzinin direktoru Qalib Nəbiyevlə üz tuta. Nəzərinizə çatdırıram ki, artıq Qəbələ Dövlət Peşə Təhsil Mərkəzi də ötən ilin dekabrın 18-də Təhsil Nazirinin imzaladığı müvafiq əmrə əsasən Qəbələ Turizm Otelçilik üzrə Peşə Təhsil Mərkəzi və Qəbələ Peşə Məktəbinin bazasında Qəbələ Dövlət Peşə Təhsil Mərkəzi yaradılmışdır. Qalib müəllim, elə bu məqamda bir sual vermək istəyirəm sizə. İndi 2021-ci ilin ikinci ayı, yəni yeni ilin ayıdır. Bax, sizin bu rəhbəri elədiyiniz Qəbələ Dövlət Peşə Təhsil Mərkəzində hansı ixtisas yenilikləri var? Deməli, hal-hazırda bizim qeyd etdiyim kimi həm turizm sahəsində ixtisaslarımız mövcuddur. Digər tərəfdən aqrar sahədə aqrar sahəni əhatə edən ixtisaslar mövcuddur. Lakin biz hər il yeni tədris ili üçün, növbəti tədris ili üçün işə götürənlərlə, sahibkarlarla, böyük belə deyək tərəfdaşlarımızla sorğular keçirilir və onların ehtiyaclarına istinadən yeni ixtisasların deməli açılması istiqamətində müraciətlər edirik. Yəni sualımız ondadır ki, bizim televiziyada da keçdiyimiz müraciətlər olur. Sizdə sürücülük məktəbinin açılması barədə söhbət gedir. Yəni bu barədə nə deyirsiniz? Sürücülük deməli ixtisasının açılması istiqamətində həqiqətən də bu bölgədə xüsusi bir tələbin olduğunu biz artıq şahid olduq. Və bu istiqamətdə aidiyyatı üzrə digər peşə təhsil mərkəzlərinin təcrübəsindən yararlanaraq, yəni Cəlilabadda fəaliyyət göstərən peşə təhsil mərkəzində artıq bu sürücülük ixtisası açılmışdır. Təbii ki, sürücülük ixtisasının açılması bir çox prosedurlardan keçmək baxımından biraz vaxt aparan bir ixtisasdır. Bunun üçün müəyyən bir baza formalaşmalıdır, tədris otaqları formalaşmalıdır. Doğrudur, bunun bazası müəyyən qədər bizdə var. Məsələn, peşə təhsil, Qəbələ Dövlət Peşə Təhsil Mərkəzində simulator avadanlığı var ki, bu ölkədə tək-tək sayılan bir çox peşə təhsil mərkəzlərində var. Amma əlavə olaraq biz qanunvericiliyə istinad edərək, müvafiq qanunvericiliyin tələblərinə uyğun olaraq biz artıq yazışmalara, prosedurlara həyata keçirmək üçün müraciətlərə başladıq. Bunun üçün Təhsil Nazirliyinə bir ayın əvvəlində artıq rəsmi məktubla müraciət etdik və artıq Təhsil Nazirliyinin müvafiq razılığından sonra biz Daxili İşlər Nazirliyinə və digər qurumlara prosedurları həyata keçirmək üçün müraciətlər edəcəyik ki, həm mövcud bizim infrastrukturda sürücülük kursu üçün ixtisasın açılması üçün bazanın formalaşması və digər belə deyək, tələblərə cavab vermək, bu istiqamətdə icazələrin müvafiq formada alınması, ondan sonra ümidvaram ki və çox arzuluyuq ki, bu istiqamətdə bir sürücülük kursunun açılmasını təmin edək. Çünki bu istiqamətdə həm aqrar sahədə,
həm də ümumiyyətlə ictimaiyyətin bizə apardığımız sorğular nəticəsinə görə bu ixtisas günü tələbidir və düşünürəm ki, təkcə Qəbələ üçün deyil, əgər bu ixtisas açılarsa, bölgə üçün çox əhəmiyyətli ola bilər. Tələbə kontingentinin daxilində şəhid haqqı və qazi ailələrindən tələbələr var mı, yəni təhsil alırlar mı və onlara nə kimi güzəşlər edir? Deməli, bizim 2-ci Qarabağ müharibəsi dövründə bizim həm belə deyək, könüllü olaraq, həm də çağırış vaxtı gedən bizim tələbələrimiz oldu. 26 nəfər tələbəmiz bizim deməli döyüşlərdə iştirak elədi və onlardan qazi olanımız da bir nəfərimiz oldu. Hətta müəllim heyətimizdən də bizim deməli nəfər müharibədə iştirak etdi. Onların hər biri ilə mütəmadi olaraq onların ailələri ilə əlaqələr saxlanıldı və onların artıq tərxis olunduqdan sonra da bizdə görüş keçirildi. Onlara belə deyək, təşəkkürnamələr və müxtəlif dəstək tədbirləri həyata keçirildi və bundan sonra da hal-hazırda biz bu bizim tələbələrimizin daima indi hal-hazırda əyani tədrisə cəlb olması istiqamətində də bunlarla həm mühəndis pedaqoji heyətimiz, həm də rəhbər heyət olan problemləri ilə maraqlanılır. İndi bizim deməli publik hüquqlu şəxs statusu aldıqdan sonra, birləşdikdən sonra yeni ştat cədvəlimiz formalaşır. Yeni ştatda da biz düşünürük ki, bu kriteriyadan, bu belə deyək, həm qazilərimizdən, həm şəhid ailələrindən olan həm müəllim, mühəndis heyətimizin, həm tələbələrin daha da sıx bizim əməkdaşlığa cəlb olunması istiqamətində planlarımız var. Qəbələ Dövlət Peşə Təhsil Mərkəzi həmişə uğurlara və müvəffəqiyyətlərə dəyişməz ünvan olacaq. Biz isə öz yolumuzu hələ burdan çox salacağıq.